Nasıl xeyir? Bu günlər mən sizə Pişəvəri adına gimnaziyanın keçirdiyi sınaq sualların izahını verəcəm. İlk 5 sualımız mətnə aiddir. Gəlin mətnimizdən tanış olaq. Meşədə iki yoldaş gəzirdi. Birdən onların qarşılarına bir ayı çıxdı. Uşaqlardan biri qaçdı və ağaca qalxıb gizləndi. İkincisi isə yolda qaldı. Onun başqa əlacı olmadığından özünü yerə atıb ölüyə vurdu. Ayı onun yanına yaxınlaşdı və onu qoxlamağa başladı. Oğlan nəfəs belə almırdı. Ayı fikirləşdi ki, oğlan ölüdür, çəkilib getdi. Ayı getdikdən sonra o bir oğlan ağacdan düşdü və gülə-gülə dedi. Ayı sənə nə dedi? Digər oğlan yoldaşına baxıb dedi. Ayı dedi ki, yoldaşını darda qoyub qaçan adamlar pis adamlardır. Mətnin ideyasına uyğun atalar sözünü seçin. Dostuna sirrini vermə, dostunun da dostu var. Xeyir, bu uyğun deyil. Sir verməkdən söhbət getmir. Aclıq bir ilə gedər, minnət min il getməz. Aclıqdan, minnətdən söhbət getmir. Dostsuz insan qanatsız quş kimidir. Qismən uyğun gəlsin, amma bu tam uyğun gəlmir. Çünki orada oğlan onun dostunu darda qoydu. Barıt ilə odun dostluğu olmaz. Burada dostluqdan söhbət gedir, amma barıtla odunun dostluğu bu ona uyğun gəlmir. Dost dar gündə tanınır. Yəni, pis gündə, çətin gündə insan kim kimin dostudur, o bilinir. Y variantıdır. Burada da bilindi ki, oğlan dar ayaqda dostunu qoyub getdi. Mətndə altından xəç çəkilmiş cümlədə neçə söz yazışından fərqli tələffüz olunur? Gəlin, baxaq. Deməli, ayı onun yanına yaxınlaşdı. Laş sözü naş deyə tələffüzü və onu qoxlamağa başladı. İki dənədir. B variantı. Mətn əsasında hansı sualları cavablandırmaq oğlan? Oğlanların hər ikisinin neçə yaşı var? Yaşları barəsində deyilir. Oğlanlar harada gəzirdilər? Meşədə. Nə üçün oğlanlar biri özünü ölüyə vurdu? Çünki bax, ayı biri qaçıb ağaca dırmaşa bildi, amma ikincisi yolda qaldı. Qaçıb gizlənə bilmədi. Qaçıb gizlənə bilmədiyi üçün özünü ölüyə vurdu. Yəni 2 ilə 3 olur. Ağacdakı oğlan yoldaşını xilas etmək üçün heç bir şey etmədi. Yəni o suala cavab yoxdur. Xilas etmək. Ay nə üçün çəkilib getdi? Gördü ki, oğlan ölüdür ona görə. 2, 3, 5 Y variantı. Qara hərflə yazılmış sözü hansı sözdür? Əlac sözüdür ki, İstək olmaz, sevinç olmaz, inam olmaz, fikir olmaz. Əlac çarə deməkdir. Başqa əlacı çarəsi yoxdur. Mətnə götürmüş sözlərdən birinin yalnız qramatik mənası var. Oğlanın leksik mənası var. Nəfəsində, aynında, pisində. Və isə köməkçinin itki səsi bağlayıcı və onun yalnız və yalnız qramatik mənası olur. Zəncirlə feilinin düzgün formasını seçin. Zəncirlə. Baxın uşaqlar, zəncirlə sözü ləni iki cür başa düşmək olar. İlə şəkilçisi kimi, bir də feil düzəldən şəkil kimi. Feilinin dediyi üçün zəncir ilə demək deyil də. Zəncirlə nə et? Zəncirə. Rə olacaq. Amma ilə olsaydı, nən deyə tələffüz oluna bilərdi. Biz də feil olduğu üçün B götürəcəyik. Səhv yazılmış sözü seç. Hambal düzdü. Ehtiyat düzü bir yerinə yaz. Orijinal düzdü, gümbəz düzdü, amma tövsiyədə bir y olmalı idi. İki yox. İyə şəkilçisi o zaman iki dənə y ilə yazılır ki, şəkilçi olduğu zaman tövsiyə sözünün kökü ilə tövsiyədir. Tövsiyə söz yoxdur. Ona görə D variantı olacaq. Biri saydan düzəlmiş feildir. Sözün kökü saydı. Amma burada feildən feil yaradıbdı. Birdən birləş, birləşdən birləşdir. Say, sonra feil olub, feildən feil yaranıbdı. Bizə isə düzəlmiş dediyi üçün A variantı olmayacaq. Birlik sözün kökü saydı, amma feil deyil, bu da isimdir. Yüzlərcə ilə saydan say yaradıb olmaz. Bizdən istəyir ki, saydan feil yaratsın. Çoxalmaq. Bəli, burada doğrudur, B variantıdır. Bağışlanmaq. Bağışlamaq sözünün ümumiyyətlə heç sözdə say yoxdur. Ona görə heç D variantına baxmağa dəyməz. Bizdən iki şey istəyir. Bir sözün kökü say olsun, sözün üstə feil olsun.
Verilmiş sözlerden hansını hal yoxsa mənsubə şəklisini qəbul etdiyini əminliklə söyləmək olar. Biz demişdik ki, bir alınma, bir de milli mənşəli tecalı sözler var ki, hansı ki alınma sözlərdə həm hal, həm mənsubiyyət qəbul edəndə iki şəkilçi düşmək olur. Amma milli mənşəli sözlərdə yalnız deməli mənsubiyyət şəkilçi qəbul etdiyi zaman ikinci saiti düşür. Nəsildir, fikirdir, ömürdür, şəkildir bunlar. Lap bu qaydanı bilməsəz belə alınmaları çıxın, yerdə qalır milli mənşəli bir dənə ovuz sözü. Milli mənşəli sözləri harda əzbərə biləcəksiniz? Alın, qayın, bədən üzvləri qoyun, ovuc, ağız, burun, yəni beyin, ağıl bu tipli sözlər görəndə bilin ki, milli mənşəli sözlərdir. Dostum İlqardan söz düşəndə həmişə atam deyərdi. İlqar çox xeyirxah, ağıllı olandı. Onun atası da, babası da çox yaxşı insanlar idi. Ata fikrini təsdiqləmək üçün nitkini hansı atalar sözlə bitirərdi? Ot kökü üstə bitər, iki dölər adı qalar, niyyətin hara mənzilin ora, yaxşı oğul dayısına bənzər, oğul bəd övlad olsa öldürər dərd atanı. Ot kökü üstə bitər, çünki bunun babası da, atası da yaxşı insan olubdur. Deməli, bunun övladı da yaxşı insandır. Yəni, onun nəsli kökü, yəni nəcabəti nədirsə, övlad da ona bənziyibdir. Hansı cümlədə isimləşmiş sifət təsirlik haldadır? Baxın, bir sifət olmasın istəyir, iki isimləşməyini istəyir, üç təsirlik halda olmasın. Üç fərqli məqam istəyir sizdən. Buna diqqət edin. Diqqət etməsin, birini nəzər alıb digər ikisini və yaxud da ikisini nəzər alıb birini nəzər almasınız, cavabını səhv keçir. Onun hərəkəti zaldaşlar təcrübələndirir. Bu qalsın. Könüllər sabah yola düşəcək. Könüllü sifətdir. İsimləşib cəm şəkilçi qəbul edib, amma təsirli halda deyil. Ona görə getdi. Bağdakı ağaclar göz oxşayırdı. Hansı ağaclar bağdakı sifətdir, lakin isimləşməyib. Bağdakı ağac hansı ağac? İsimləşməyib, nədir? Təsirli halda deyil. Xəstəsi onun sözünə qulaq asmırdı. Baxın, xəstə sifətdir, isimləşibdir. Burada mənsubiyyət şəkilçisidir bu. Təsirli hal deyil. Məsələn, üçün həkimin xəstəsi. Qabağına həkimin sözü artıra bilirəmsə, xəstəsi deməli mənsubiyyət haldadır. Namərd körpü salsa, namərd də sifətdir, heç isimləşməyibdir. D variantı da ola bilmir. Zaldakılar, gəlin baxaq zaldakılara. Zaldakılar uşaqlarım. Aha, zaldakılar, zaldakı sifətdir. Lar, cəm şəkilçi qəbul etməklə isimləşibdir. I isə təsirli aldı. Hardan bilirəm təsirli olduğunu? Təəccübləndirdi. Nə etdi təəccübləndirdi? Kimi zaldakıları? Deməli, təsirli aldı A variantı olacaq. Hansı cümlədə necə suala cavab verən zərf işlənmişdir? Baxaq, onun oxuduğu çox maraqlı kitab var. Necə kitab? Maraqlı kitab bu sifətdir. Getdi. Xeyli danışdılar. Nə qədər? Zərfdir. Ancaq necə sualına cavab vermir? Nə qədər sualına cavab verir? İçəri şəhərdə yeni abdələr. Yeni necə abdələr? Yeni abdələr. Burada sifətdir. İçəri şəhərdə harada isimdir. Nüsrət gülmədən danışır. Feyli bağlamadı. Necə nə tərzə danışır? Feyli bağlamadı. Olmaz. Ucadan qışqırdı. Müğənni zalda ucadan qışqırdı. Baxın, ucadan burada dan zərf düzəldən şəkilçidir. Necə nə tərzdir və necə sualına cavab verir? Tərz hər kəs zərfliyi olduğu üçün Y variantı olacaq. Düzgün söz sırası olan cümləni müəyyən edin. Titrəyi yarpaqlar payızın xəfif mehi ilə. Uşaqlar, burada deməli bizim xəbərimiz cümlənin sonunda olmalıdır. Fatma nənəsindən nağıl söyləməyə xahiş etdi. Burada hər şey qaydasındadır. Turistlər mindilər, mindilər cümlənin xəbər sonunda olmalıdır. Yusifə çobanlar təşəkkür etdi. Çobanlar mübtəda önə keçməli. Çobanlar Yusifə təşəkkür etdilər. Qızlar oğlanlardan sayca çoxdur. Çoxdur sözü cümlənin sonuna gəlməli. Doğru cavab burada B variantı olacaq. Hansı cümlədə belə sözü həm əvəzlik, həm də köməkçinin hissəsi kimi qəbul edilə bilər? Burada artıq intonasiya ilə baxacağıq. Belə övlad valideynin fəxri. Necə övlad? Belə övlad. Necə sualına cavab verir? Əvəzlik ola bilir. Övlad valideyni fəxridir. Ah, burada bax beləni çıxarsaq cümlənin təsir gücü cümlə yəni mənasız olur da. Yəni bu
A variant ola bilməz, yəni köməkçi ixtisas kimi ola bilməz. Soruşdum ki, məsələyə niyə belə yanaşılıb? Necə belə? Məsələyə niyə yanaşılıb? Baxın, beləni çıxardığında cümlə mənasını itirir. Amma biz əgər köməkçi ixtisas olsa, çıxardılsaydı mənası itməzdi. Nərgiz belə söhbət etmək istəmir. Necə söhbət belə? Necə sualına cavab verir? Cümləni de belə. Nərgiz belə söhbət etmək istəmirdi. Yəni beləni biz hətta sözü ilə əvəz edə bilərik. Nərgiz belə söhbət eləmək. Hətta Nərgiz belə söhbət eləmək istəmir. Təsəvvür edin. Orada iki cür mənada işlənə bilir. Belə danışmaq həll yolu. Necə belə? Danışmaq həll yolu deyil. Necə danışmaq? İstərsiniz orada belə sözünü tələb edir. Çıxartmaq olmur. Belə işlər onun şöhrətini aşağı salırdı. Necə işlər? Belə işlər. Mən beləni çıxarsam orada desəm ki, işlər onun şöhrətini aşağı salır, cümlə gülməli olur. Yəni, A, B, D və Y variantında belə sözü əvəzlik kimi işlənir, amma köməkçi nitqisəsi kimi işlənə bilmir. Verilmiş cümlələrdən hansının xəbərinə sual vermək olmur. Biz də periklatik sözlər keçmişik ki, var, yox, lazım, gərək, idi, imiş hissəciklərdir ki, onlar cümlənin xəbəridir və cümlədə suala cavab vermədən cümlənin müstəqil xəbəri ola bilir. Cümləyə baxmaq lazım deyil, son sözlərinə baxın. Harada var, yox, lazım, gərək, idi, imiş varsa bilin ki, bunlar həmin sözlər sayılır.